Paytaxt gələcəkdə Ağdam olacaq. Bunu Yeni Sabaha Milli Məclisin deputatı Aqil Abbas bildirib. O Ağdamda aparılan tikinti işlərindən və şəhərin gələcək perspektivindən danışıb. Deputatın sözlərinə görə yeni şəhər 150-200 min nəfər üçün nəzərdə tutulub. Paytaxt gələcəkdə Ağdam olacaq. Şəhərin tikintisi və qurulması bunu göstərir. Küçələrin, prospektlərin eni 4 zolaq düz istiqamətdə, 4 zolaq geriyə gedir. 8 zolaqlı yollar çəkilir Ağdamda, küçələrdə heç bir tıxac olmayacaq. Aqil Abbas qeyd edib ki, müvafiq sənədləri, yəni Ağdam rayon icra hakimiyyətinin qeydiyyatında olmayan şəxslər üçün belə yeni salınan şəhərdə qeydiyyata düşmək mümkün olacaq. Bir nəfər Ağdamdan qaçqın düşübsə, o insanın qeydiyyata düşməklə bağlı problemi ola bilməz. Sənəd olmadığı halda qonşuların şahidliyi də var. Bir neçə ildir icra hakimiyyəti sənədlərin qeydiyyatını küçə-küçə aparır. Qeyd edək ki, Azərbaycan paytaxtının Bakıda köçürülməsi ideyası bir müddətdir sosial şəbəkələrdə müzakirə olunur. Şəhərin həddən artıq yükləndiyini əsas gətirən istifadəçilər baş planla belə Bakının müşküllərə nazad olmayacağı rəyini bölüşürlər. Yeni paytaxt variantları arasında Ağdamın da adı çəkilir. Onun ölkənin mərkəzində yerləşməsi və yenidən inşa edilməsi bu şəhərə həqiqətən müəyyən üstünlük qazandırır.